Deyirəm, bax, bir çox ifaçıların uşaqlarını görürük, evlatlarını görürük ki, artıq onlar da ifaçılığa başlayıblar və müəyyən blogerliklə məşğul olanlar var. Və bugün sizin iki övladınız artıq səhnədədir. İndi sevgim təzədir, təzə addımlar atır. Yəqin ki, hələ tam olaraq belə düşmən qazanmayıb özünə. Əslində, 2 yaşımdan bəri mən... Yox, onu demirəm, düşmən qazanmamısan deyirəm hələ özünə. Qumravda varmı? Əslində, belə deyim də, məni qəbul etmirlər. Etmirlər? Yox, etmək istəmirlər. Çünki varlığım çoxsunla rahat edir. Yəni, heç əslində onlara qalsa istəməzlər ki, mən görsənim, mən efirlərə çıxım, mən nəsə mahnı oxuyum. Çünki... Hiss eləyirsən bunu, yoxsa eşitmirsən, bilirsən? Bəli, eşidirəm də, hiss eləyirəm, hamısı olur. Bəli. Çoxsu var ki, mənim hər şeyimdən xəbərdardır, elə müğənilər, adan çəkməyəcəm. Nəsə lazım olanda məndən soruşurlar. Tutaq ki, hansısa əməliyyat mı, gözümü neynəmsən, saçımı neynəmsən, hansı qeymi hardan əldə etmirsən. Mən görürəm ki, demək ki, mən bəyənirlər, varlığım hər yana səs salıb. Ancaq bir dənə orada düymə var da, like etmək və yaxud da nəsə yazmaq. Heç biri bugünə qədər etməyib. Yəni, üzvə gələndə... Çoxsunu mantısını paylaşmışam, özüm də oxuyuram, maşınımıza da indiyənə qədər oxuduram, hər kəsin, kim ki xoşduram, bəyənirəm, mənim üçün fərqi yoxdur, mən hər birisini sevirəm. Yaxşı, bəs səncə niyə qəbullanmırlar? İndi paxıllıq, bunu başa çıxdım, amma başqa bir səbəb görmürsəm mi? Çünki mən görsənməyəndə, onlar elə bilirlər ki, vardılar. Ancaq mən çıxsam, mənimlə eyni məclisdə olsalar, eyni efirdə olsalar, mənim kölgəmdə qalacaq. Amma bu günləri bilirik ki, mən misal üçün ailəliyəm və bu show business deyək də, onlara qatılmamışam, o çevrədə yoxam. Sadəcə öz ailəmlə sağ olsunlar, nə vaxt efirə siz dəvət edirsiniz, yəqin ki, mən də dəvət edirsiniz, indi anamla, atamla çıxıram öz ailəmlə sadəcə, yenə də çərçivədə, onlardan uzaq, söz-söhbətdən uzaq, qalma-qaldan uzaq. Məncə belə daha gözəldir, daha hörmətlidir, çünki heç kim mənə heç nə demir, artıq əksik. Bizim millət çox gözəl millət. Xalqımız çox gözəl xalqdır. Yəni ki, başqa xalqlara baxanda qonaqbərbərliyi, mehribanlığı, istiqanlığı çox gözəldir bunlar. Ancaq... Bunlar sənətə gəlməlidirlər, səhniyə gəlməlidirlər. Biz bu dünyanı tutub yetməyəcək ki. Yəni, insanda özgüvən olmayanda, yəni fikirləşir ki, o gəlib... Onun yerini tutacaq, onu keçəcək, bunun çörəyinə bahis olacaq, onda elə olabilər. Mən çox gözəl baxıram, hamısına da böyük hörmətim var. Kimi dinləyirsiniz? Məsələn, gənc kişi ifaçılarından kimi dinləyirsiniz? Gənc kişi ifaçılarından kimi dinləyirsiniz? Kişi ifaçıları çoxdur, maşallah, məsələn. Yə, dinlədiyiniz, belə çox olmanı... Mən deyim də, kimi dinləyirsiniz? Yox, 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 Musa müəllim kimi dinləyirsiniz? Mən, valla, biz yaşlı nəsillər sayılıq, ancaq, bax, məsələn, Zamiq deyirəm. Çox istəyirsiniz bir insan kimi çox istəyirsiniz, yoxsa dinləyirsiniz? Hə? Dinləyirsiniz mi Zamiqi? Niyə dinləmirəm? Hansı mahnısını bilirsiniz? Mahnıları indi yadımda da öldü, məsələn, o bir mahnısı vardı, o... Ən çox kəmana qulaq asıb. Bax, o mahnıyla da populyar oldu Zamiq, məsələn. Uşluq? Hə? Uşluq? Yox, yox, laf... Sən necə də gözəlsən? Sən necə də gözəlsən, bəli. O mahnısı mən də xoşuma gəlir, çox gözəl. Məsələn, Ayazıdır, Ayaz gözəl oxuyur. Sonra, bu yaxında Ramal, çox gözəl yaradıcıdır. Ramal mən çox bəyənirəm, buradan da hamısını salamlayıram. Qardaş, bunlar istedadlı sənətkardırlar da, musiqiçilər. Mirələm. Janr etibarilə biraz başqadır. Bir o da cavandır, də, maşallah. Yetsinlər qabağa da, yəni kişi müğənilərindən cavan, yətər deyim, səhniyə gələn müğənilərindən. Gözəl oxuyandan sonra, ürəyə yatımlı olandan sonra, istəyir gənc olsun, istəyir orta yaşda olsun, istəyir yaşlı nəsil olsun. Yəni, onun musiqisi, oxumağı, tərzi ürəyimizə yatırsa, çox gözəldir. Yəni, mən məsəl üçün cavan qızdır Zeynəb. Çox sevirəm Zeynəbin oxumağını da, özünü də, xasiyyətinə də. Çox sevirəm. Sonra Şəbnəm Qəhrəmanova var. Çox gözəl oxuyur o Şəbnəm Qəhrəmanova. Mən sevirəm onları. Yəni ki, gözəl səslər var, sənətlər var. Evdə söhbət olacaq. Yox, o paxıl deyil. Valla bu yaxında mən... Mənim qızım paxıl deyil. Balığa getmişdim. Orada bir çoban gördüm. O elə gözəl oxuyurdu ki, deyirəm, qardaş, sən deyir, mən adam yoxdur, gəlim ora çıxım. Çoban demişdim... Yəni, papaq altında yatan o qədər sənətçilərim. Çoban demişkən, bu yalancı çoban mahnısı ne? İfa etmişəm mən, yalancı çoban adlı bir ifanla. Nə demək istəyirdim, Cavet, bir dənə də mən deyim. Daha çox belə olub ki, hətta
belə olub ki, məclislərdə olmuşam, müəyyən bu, deyək ki, özünü daha çox ulduza, yuxarılardan aşağı baxa bilmir heç cürə. Gəliblər, görüblər, mən oturmuşam da, yəni, masada. Hı-hı. Masamı dəyişir. Yəni, show business əhli olan bir məclislərdə 2-3 dəfə rastlaşmışam bu halına. Gəlib oturmayıblar biz olan masada. Ancaq mən bilmirəm indi. Tanınmış, çox tanınmışlardan söhbət gedir, yoxsa? Bəli, bəli, çox tanınmışlardan söhbət gedir. Mən qalmaqal sevmirəm deyə onların adını çəkmirəm. Burada məni izləyirlərsə, baxacaqlarsa da özləri bilir kimlər deyirəm. Bu sizə görədir, yoxsa valideynlərə görə? Sizcə necədir? Ay sağ olun, mən də başa düşmürəm və bilmirəm ki, mən sizə nə edirəm. Da deyil, hiç ona maraqlı deyil. Bu şeylər mən hiss edirəm ki, bizə görədir. Yəqin ki elədir. Çünki ona heç kimdən işi yoxdur. Zamanında nə qədər düşmən qazanmısınız? Zamanında deyəndə, bilirsiniz, irəli gedən insanların, hər zaman yüksəkdə olan insanlar, hər zaman yaxşı görünən insanların, indi bu dəqiqə bilirsiniz nəyin paxıllığını çəkirlər? Gözəl görsənənin paxıllığını çəkirlər bu dəqiqə. Mənə elə gəlir ki, bu var dövlət söhbəti deyil. Bilirsiniz nəyə görə? Bu dünyada nə varsa, hamısı burada qalacaq. İnsanın özü gedəcək. Mən hiss eləyirəm və düşündüyüm qədəri ilə insanın görünüşünü həzm eləyə bilmirlər. Görünüş cəhətdən. Yoxsa onun pulu var, onun var. Bu belə şeylər ucu hal-hazırda dəb deyil. Bilirsən niyə? Onu yəni düşünsənər o var dövləti. Gedib özlərin kəsik-küsü eləyirlər. Orasında and olsun Allah'ın, nə qədər kəsirlər, eybəcər olurlar. Nə qədər müdaxilə edirlər, o qədər də eybəcər edirlər. İnsanın yaşırlar. Daxili gözəl olmalıdır. Özü, vallahi, özlərini, ha, kəs, kəs, kəs. Xarici nə qədər düzəlsən, düzəl, daxilin gözəl olmazsa mümkün deyil. Yox, indi daxili ama görən yoxdur da, daxili biraz maskalana bilirlər. Hərdən lazımdır axı. Yani, nəyə lazımdır? Deyirəm, hərdən lazımdır. Bu insan istəyir ki estetik müdaxilə bəli, müdaxilə eləsin. Müdaxilə elədikcə valla eybəcər olurlar. Anama gərək yoxdur, o estetiksiz gözəldir. Maşallah. Mən estetikin tərəfdarı deyil. Burnun yekədir sə məsəl üçün. Burnu biraz eləmək olar da. Burun elədi ki sifətdə çox dəyişdirir. Burnu eləmək olar. Burdan ağızların cırıq qoyurlar bura. Burdan kəsib gözlərim var. Bu nəyə lazım şeylərdir ki? Ay, bilə, özünün makyaj, saç eləyirsən, özdəki hər yaşında öz gözəlliyi var. İnsan zaman-zaman yaşlandıqca, valla yaxşı adamsansa, o nur gələcək nur gəlir. Sənə. Yaxşı, bax, Qumral deyir ki, mən eləyirəm. Mən eləyirəm, amma gəncdir. Yəni, ehtiyac, məncə, gəncdir, ehtiyac da yox idi. Həmişə mən deyinir. Həmişə gizlin gedir. Gizlin gedirəm, mən estetikəmə gətirəm. Zəng çatmır telefonuna, elə zəng gedirəm, ora-bura tapıram ki, haradadır, əməliyyatxanada. Çünki kompleksim çoxdur. Çoxsu desə də ki, gözəlsən, ehtiyac yoxdur. Amma əgər özümün özümə qarşı nədəsə kompleksim varsa, gedib elətdirirəm. O, məsələn, mən sevgimə baxıram, sevgimin də kompleks yoxdur. Yoxdur, yoxdur, rahatdır. Rahatdır, relax həyat yaşayır özü üçün. Mən rahatım. Hə. Mən sadə, necə deyim? Bu, yox, yəni hiss olunur ki, insan əyninə bir sport bir şallar keçirdər, bir sport ayaqqabı keçirdər, bir gödəkçə. Çıxar, hə, çıxar, heç saçında daramaz, çıxar çölə. Bu, psixoloji bir faktordur məncə, özünü bəyənməmək. Yəni, bəlkə bu əməliyyatdan savayı başqa bir həkim yanına da gedib ondan da bir məsləhətləşəsən ki, bəlkə bəsdir. Yox, mən həmişə görmüşəm ki, gözəl xanımlar özünə heç vaxt razı olmurlar. Mən ətrafda qızlar var ki, mənim kimi dincə. Yəni, ola bilərmi, haradasa travman var ki, sən uşaqlıqda deyiblər ki, çox eybəcərsən, çox eybəcərsən, sən də bunu verir hafizə və... O qədər gözəl olub. Mən ona deyirəm ki, sən mənim qızımı eylədir. Hanı mənim qızım deyirəm? Yox, qıraqdan bəs biz deyirik ki, normaldır, hər şey qaydasındadır, ehtiyac yoxdur. Yəni, bu insan onu dərk eləmir. Bu deyir ki, yox, bax, mənim burada, buramdan buram düzgün gəlmir, gəlin bunu da düzəlləyək. Amma bunu düzəlləndə başqa yerə eyilir. Yəni, sabahsı gedib onu düzələcəksə. Düz deyirsiniz. Düz deyirsiniz, düzdür. Bəlkə də ehtiyac yoxdur, amma nə bilim. Bu günləri dövür, zamanı, nəyi tələb edirsə, mən onu edirəm. Yaxşı. Mən çalışıram ayaqlaşımda. Vaxtımız tələb edir ki, biri ifa oxuyur. Mən gəlim.